Ailə münaqişələrinin ilk öncə səbəblərinə baxaq. Səbəblər nədən yaranır? Bu səbəblər bundan yaranır ki, ola bilsin təhsil fərqindən olur ki, iki tərəfində təhsil fərqi ola bilir ya da iki tərəfin kültür fərqi ola bilir, yaş fərqi ola bilir. Ərəblər arasında yaşın fərqi də ailədə münaqişələrə səbəb olur. Ailədə münaqişəyə səbəb olan digər faktorlar kənar şəxslərin ailəyə müdaxiləsidir. Bunlar ola bilsin valideynlər ailəyə müdaxilə etdiyi zaman ərəblər arasında münaqişələr yarana bilir. İki tərəfin ailə ilə bağlı vəzifələrini etməməyi də münaqişələrə səbəb olur. Evlə bağlı, ailə ilə bağlı vəzifələrini etməməsi, misal olaraq göstərsək, qadının uşağa baxmaması ya da qadının evin işlərinə baxmaması, evin ehtiyaclarını qarşılamaması ailədə problem ola bilər və yaxud da bunun əksinə misal göstərmək olar. Bundan başqa ailədə münaqişələrə səbəb olan zərərli vərdişlər də olur ki, məsələn, kişinin zərərli vərdişləri ailədə münaqişəyə səbəb ola bilir. Kişinin ailəyə lazımlı vaxt ayırmaması da ailədə problemlərə səbəb ola bilir.